Aşbəs gəldiyi proqramısını əla sübti və işəncəlik bilən istimalçılarının alqışıqı erişkən qədimi çınamayları Allahidə qolladı. Aşbəs gəldiyi proqramımızını qızıl buğu vitaminli qüvət içimliki və huzur tüyüsü ətkən çeyini bazara salgan ürümçi hayat soğut çəkdik şirkti Allahidə qolladı. Qızıl Bayraq Kompüter şəhərdisinin odulubiki Aydılyan Muzikilik Çayxanısı sizinin toğılğan gün, xatır gün, şınaqla hər qıl çoğun kiçik yığılışlarını ötküzüştiki ən yaxşı talışınız bulalaydı. Məxsus karxancı sodigarlar üçün lahilengən ayrım xanılar soda işlerinizde kolaylıq yaratsa, konu dostlar və savaqdaşlarının yığılışı üçün lahilengən ayrım xanılar sizinin hər qıl ihtiyacınızla qandıralaydı. Əla mülazimət, güzel muhit, məzilik taamlar sizini teyhimi xoşal qılıdı. Yemek içmek sahasındaki yeni yıldız Aydılya Muzikalık Çayxanası. Bu tamakla bek okşaptı. Kandak etken de. Rast bek okşaptı. Tağımlar yemek lezzetlik belen okşatan. Merdini çınar, bek yakşı bulay. Bulay bilen aç tağımda lezzet yatılmay. Kadimi çınar yürüşlük mayları. Argıllık ve ruhsuzluk eskılığan çayınızda kahraman üç kat hokak içindeki sizge doğru tallaş. 大家好，你们正在收看的是由爱德利亚餐厅冠名播出的《爱德利亚大厨来了》，我是节目主持人帕兹。Semih dostlar yaxşımsizlər, şu tap dozronlarda bolu atqını hər xil toğulğan gün oturuş və yığılışlar ötküzüşkə intayın maskeladığan Aydılya çay taamları tacidarlığıdiki Aydılya Aşbəs gəldi proqramısı. Mən dostlarla pəzilət gerəm. Proqramımızda qədimi çina yürüşlük mayları alaydı qolğan. Onun da masqı yana proqramımızda uzur tögü sütü ətkənçiyi və uzur üşkü sütü ətkənçiyini işlə pazağı sağan ürümçi hayat soda çəkli şirkəti alaydı tələb qıqan. Semih dostlar, qış bəsli itib giliş aldı turadı da, minunca bolsa soğuk qış bəsildə ıssıq oru çıxıb durğan suyqaşdın, yəni haduq işiqə oxşaş şunaq aşlarını içişdim, artıq iş bulmamız gerək deyib oylayma. Şunun aşqı bugünkü proqramımızda biz məxsus bir aşbəs ustamı təklif qılıb əgəldik. Sincan Hərdənbax yemək içmək pay həzədarlıq çəklik şirkəti, yəni ən yolidəki baş dükkandaki aşbəs ustam, yəni Aygıl ustam təklif qılaylı. Aygıl ustam, qarşalınız, xoş gətsiz. Yaxşınızsınız. Yaxşınızsınız Aygıl ədə, ondan bozmuş şu ikralıdaki dostlarımızla salımınızı bir yolu yüten siz. Yaxşınızlar, ikralıdıklarlıq görərmənlər. Mən Aygıl ustamınızla otuq salam. Xoş gətsiz Aygıl ədə. Siz mə şəhərdən bağda qaysıqıl tamaqlağı məsul? Asas cəhətin bilinç tamaqlağı məsul. Məsələn, öy tamaqları qoxşuş tamaqlağı məsul gəlin siz şünə bu? Tamaq, suyuq sələq deyim. Bugün biz dostlarımızdan məş qış bəsildə yeyişki, intay maskildiğən bir aşını etişini ögütümüz duduq. Bugünkü işimiz bulsa, nemi işi desək bula bu ne? Bunu xan işi desək mi bulduq, qüvvət işi desək mi bulduq? Qüvvət işi, yəni həmimizgə tunuş boğan xan işi şuna bu. Onda bolsa, aldı bilənmiş dostlarımızqa, bugün qeymuşu xan işi, qüvvət işi kətidiğən materiallarını bir tunuşdurub etəmdik. Bulduq. Bunun qoy güşi. Qoy güşi kətidikən. Noqut. Noqut. Çilan, qarın qəqi, azraq pəndur. Qiyami. Qiyami, anadakən, aş küki. Aş küki, anadakən. Samsaq. Samsaq, sincan, piyaz, çamğur. Çamğur mu kedirik ənə? Şunlaşqa bunun qüvvət işi deyirik əmiz. Çoxla təyərləqən xanışındakı çöpü. Bu alaydı çöpkə şuna bu. Bunu qına təyərləyimiz ədə? Bunu adət tuxum bilə jıqırmayız. Çınraq jıqırıb. Bu uşaq tuğrab öydə. Adətki unğa tuxumunu qoyub. Anadakın tuz kitəmi kətməndi o. Tuz salsaq mı buldu, samsaq yaxşıraq buldu. Ya salınız, ya salmayınız. Çoxan cadılıq kəmir çıngı alı dəbçü, tuxumunu cıqan dəkin kəmir çıngı alı dəbçü. Şunu tuz salmayımız adət, tuz samsaq mı bula vurdu. Demək, bunu yazırmışu, adət xımır yuqağın qoxşa şalat yuğuru. Çınraq yuğuru, içəgə tuxum qoşu dəkəmiz. Anadakın yuğuru ağan dəkin. Yuğuru ağan dəkin, anadakın bir də tündürüb qəmirdi. Anadakın toğrab uşaq, ögür kəskəndə toğrab, çanayımız çoxubcu. Toxtumasın çanayımızdan. Anadakın tasqab bunu. Əlgəkdi bunu. Əlgəkdi tasqab, asılın ötkünlü. Yumuşaq alətdi, ayxızıq urun mudək alət çıxqandı anadakın. Şilkdə bir yanıq qapqağın yeri çoxub, açdaq təyərləyimiz. Dostlarımız görüb durubdu. İntən kiçik-kiçik mındaq danılıqlıq, o vaxtın səl çoğun. Əmə, şundaq, görüşdün səl kiçik çıxıdik ənə, dostlarımız görüb durubdu. Əmdə bununqa, biz bugün təyəq qıvaldıq. Əgər dostlarımız bununqa səl imkan etdim, yox deyimə, öydü. Səl avarcılıq his qıldım desəm, uçdun oxşaşıraq, xımırlarını işləsək mi bulduk ənə, təyəq xımırlarını şuna bu. Xoş mənə, qüvvət işiyəqə ketidiqə materiallarını bir yaxdın tunuşdurub ötdüq. Ondaq olsa, növətdə biz məşğulatımız başlayıb təmdik, Aygıl usta.
Tam kökçü kuvvet suyu. Argınlık ve ruhsuzluk his kılgan çığınızda kahraman üç kat hokak içimliği sizge doğru tanlaş. Aldı bilen kazanga. Kazanga suyunu koyuyoruz. Soğuk suyunu koyuyoruz. Yani soğuk suyunu koyuyoruz. Soğuk suyunun miktarı şu adem sanı karta özgüreydi o şunda. He şunda. Ben hazır kazanga bir suyunu koyuyoruz o şunda. Kaynağıcı boğan ağırlıkta emdediğimiz kılmız. Kaynağıcı boğan ağırlıkta göğsün doğru alıyoruz. Aldı bilen koyu göğsünü doğru alıyoruz. Koyu göğsünü doğru alıyoruz. Uğruğurak tarafını işletirdik hem şunda bu göğsünü. Kalem çalatı doğru alandı. Uşak doğrayımız, konak tek çoğunlukta doğrayımız. Adette Aygülüs'ten bununla mesela biz teyya şorpulaba. He, teyya şorpu sarsak tek okşaydı. E, onun sarsak mı buldu şuna? Bu mesela bu şehit bayramlarda az az hemen mi öydü de gidek şorpu işip kaldı? Aşın onlar biz bu materyallarını silip lan koyat iş kısak mı bulduk gene? Koy güçünü mü? Uşak kılıp doğru aldık he. Şimdi hazırlıklı meşgulatımız bulsa kaynak sunu kaynaptı. Kazanı salımız. Kazanı salı dükkanımız. Müştak da sarsak bulu ucuna. Buna kızma kıldığın ehval yok. He? Azar çömüş bina iyileştir bittimiz. Şöyle de. 15 minut kaynaydı. 15 minut etrafı da kaynadı dükkanımız. Kaynaydı. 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 Çamgur. Çamgur mu şu kış pesilde hem madem bek yakış gördüğün için de kuvvet yemekli için de bu. Çamgur mu? Şimdi uşak doğrayımız. Bana hazır biz çamgurunu uşak aleti doğru aldık. Hem de göç mü kaynağı 5-6 minut buldu. Bunu üstü salımız şuna bu. Salımız. Göç sep boğan denkin çamgur saldık emniz. Hem de ki nöğütümüz piyaz. Piyazı salımız. Azıraq tuz sevittimiz şuna bu kazanga. Muhab kalet tuz silip. Bunun için kuruş gitmeydikken Aygül'e de. Mat çorpa kısarsınız, kançılık uzak kaynasınız şu, tam yak çıkıdı bunun şu. Çorpa kısarsak, kançılık uzak kaynasak. Hemen kızımı kıganda şu güç bilen arlaştırganı köygen. Ama bugünkü mavu bizden dostlarımızı sunan işimizden itilişi de piyaz bilen şoklan et hem kızımı kıvaldık hem şunda bu. Kış pesilde mesela şu sincandım biz çay kılıp iç besek mi bek bedenki paydalık he? Bulup mu şu bedenki çılan bilen kaynatıp doğru doğru. Anan ikin piyazının ilgi gol piyazının yıldızı bilen birlikte kaynatıp iç besek bedenki öldükünü eydeş mi şuna kuruluğumu iyiyken. Boşman hazır biz kaynağın suğa koy güşi uşak doğru algan he? Hemisi. Anan ikin çamgur ve yine mu şu sincan sevaldık. Samsahını doğrayalım. Samsahını salımız. Bayqavağan piyaz bilen şoklunun qıyamını tökümüz, salımız qazanın içige. Əmdi şoklu qıyamı şunaq bu. Bu əmdi şoklu qıyam silişimizdik məqsəd əmniyyətli bay biz şoklunu toğrab səvağan. Teximi rəngli çıraylıq çıxırış üçün, şoklunun təmini texim qını qılış üçün şunaq bu. İç qoşuq sarsaq boldu. Birdən özgərdi ya. Əmdi mış materiallarını səvağandan kəyin biz 5 minut qayıntımız gənə. Müş arlıqdı biz, aşk ökünü toğru alınız. Asas cəhətin səbəb olduqa, xuruşlanı. Hazır müşü noqut, çilan, qarı örük, müşü təyəqi vağın xımırlı qapdı uçub. Noqutu müsələ vəsək buldu. Əndi noqutunu səvalımız. Bu noqut, pişik noqut üçün bu. Pişirib alımız noqutunu başlayıq. Qaçıq sarsaq mı buldum, şorpıq sarsaq. Təxmin yemişək, yaxşı yeşlik buldum. Təmi texim olsunu da o, ə? Tağım təyə yaqılıb aldı, hem de bana təyərlanğın. Çöp, yəni tuxumda yuğurulğan çöpünü səvalıqəmizə. Bu nəm de özümüzdeki, müş öydeki əhval qarda səvalıqəmizə, adam sanıqa deyəndək. Bunu azıraq sasını qoyulub tutub bu çöp. Xocayın, xocayın, tam tanışaydıqan ustam yok, sakız bək yok, qanda qılımız. Nemancı ciddiliksen. Ustan bulmuşsa, manı ben bağı o. Ben sırma, zakasını toktatma.
آشپز استاملی بولدی کن، انسرش بی حاجت. میهمالا، تامی قنداغراق بابدو. استام الماس قناقشممدو. تامی برون قدن یخشی بابدو. بو تامیزگی بک یخدی. آشپز استام تتت قولدری. تینسیز حیاتتا آرزو آرمانلارمیزنی قوغلاب، شیراقلاغا کتیب قالدی کنمیز. Ama ötmüştüki tatlı kıyız duygularımız aman tonuş bir sezimden gıdıklışı bilen hıyal keçmişlerimizini sipap ötüp gidiyken. Balınaktaki aşı çağlarını əsliginimde mihriban anamın mihirli simasını kıyvetle seyğınıp gittim. Anam baylıkım hem barlıkım. Abana geldim. Kızım geldiniz mi? Huzur tövgü sütü etkençeyi yedildin anamın mihirli gidini tapım. Huzur tövgü sütü etkençeyi. Arğınlık ve ruhsızlık his kılgan çığınızda kahraman üç kat hukuk içimliği sizge doğru tanlaş. Mana kuvvet işimizde mi 3 minutun 5 minut kıçaya müş kayınız doğalı kazanğa şunlaku. Hem de biz bir materyal salımız samsak. Samsak salımız. Samsak salımız. Hazırlam şu temi çıkıp oldu hazır şuna dümak uğurlu pitu adudu. Asıl çaydan təyabı buldu işin ağı, tanımımız hem. Onda bu sma çilamdan karı öyrüp kaldı qədə. Kaçıq salımızın. Bunu kaçıq salımız. En akırda şu aşını usuvağın deyken kaçıqa karı öyrük bilen çilanın yanındaki. Azıraq şansı sevəsək bu sekil boğdu eki. Bu çiraylıq çıkıştı dudan ha. Karı öyrükünü bize katı çıkıp kalsak kayıntı ve sekim buldu. Kayıntıp sasakım buldu işin ağı. Ama usuduğun çaldı çoğu. Haa, birer minut turguzup mu kazandı? Kayıntı ve sekim buldu. Teyabı buldu bu tabak bana. Bana kuvvet işimiz teyabı buldu. Usay mı? Usaylı, usaylı. Ama çilanı seyle balımız başladı. Aslıga çilan seyle balımız ki. Üstüge şansı el salmış şuna mı? Vah, bugünkü kuvvet işimiz bana olmuştu kaldı. İntayın okşağın haleti pütüp çıktı. Müşünün eğizde geçtim burun. Biz aldı bilen huzur tövgü sütü etken çiğe. Asak eğizde geliyen. Şuna hiç içtik ede. Tembek bezgi. Huzur tövgüsü de etkençiyim. Şuna kuvvet çayıydı zek buludu. Müşte dostlarımız mesela kiselin sakaygan yaşlarımız, ballarımız, çoğunlarımız intayın maskildi. Hoş ondak bulsa kuvvet işini mi biz teyak kıvaldı. Ondak bulsa hoş piyallarımızı usup. Mağınca kadar kusperin ede. Bek bez buru diye hazır. Şu kuspersem semer kitsiz yoğuna. Eyle emdi. Sizden etken tamamınızı yap semen semen üçün şerep. Taam yürüştük mayları. Nece kırak işçi yürüp yapılay ya. Koş yaptı mı? Bek koş yaptı. Şunda ağdık çıktı. Aşı yerim koşuktan bağdığım çıkarttı. An Türkçe sıltık mı adıkmış kıp? Minin emis minin edemiş. Karap tuzsunuz hiçbir ne sizge. Oh, tercih etti hiç mi bana? Bazı sıkı ispı dayım da. Şunda sıkı bastı ismi cismiğe layık ağdık işi yine. Kuvvet işken. Hem de bunun temini dostlarımızı bir tanıştırıp üstsek. Birinci temde ben aldığımda çamğurgu eğizdeydim. Ağzımı kırgın çamğur buldu. Çamğur şunda yeşilik karşısınız. Ne çaydı pişip duyduk. Bekme izlip gitmeydi. Bekme kattık. Ama sağladı. Onun dinkin küşlük samsağının pırığı bağı. Ben bek yakış görme. Samsağının pırığıdan kiyin anadikin bir şorbanın temi çıkıptı. Onun başka, ma çöp, hakikaten bek yeşilik boğan çöpke. İlk, ben misal çoğumunda kılınrak, ya ki çoğurak mındak çöpten yeşini yakış görmeyim. Çünkü Elik çayınap çayınap erip kaldı kendisiyemez. Ama ma çöp bir kapamda bir birli çayınsanız ki kaldın ötüp gittik. Şunun aşka çöpke bek iş kılıp şunda yakışık ödü ma çöpne. Onun başka nokut mu boğandı ki her bir kapamda okşumuğun bir hıl temlaya eğizdi geliydi kendisiz. Bu nemde adeti biz ayırladık mı? Esek intay maskelike şuna koyu aygıl ustama. Bek tesme emez geçer yani ya. Tesme emez anca. Min önce bu saymış ikra aldık dostlarımızın çok mu sınav baksı buluduğun mu şuna tamakının türlerken çok mu sınav yakınla dostlarım. Muş kış besilde işten kayıtıp yegen muş da açık çücük ıssık muş da qoru çıkıp durugan. Muşunda qadık işiğe eğiz teysek min önce bir güldük bütün kündeki hadığımız ne çıkırdı, hargılığımız ne tüyüdü şuna koyu. Onlardan sevmek dostlar bugünkü kuvvet işini itişini ögünü aldığınla mıkin?
Sevgili dostlar, bugünkü Aydılıya aşpaz kelli programımızda biz kış fəsildi və yana başqa fəsillərdə oxşarışlar yeyişik intayın maskildiğən arduq işi, yəni qüvvət işi itişini ögünüb ötdüq. Bugünkü programımızda qatnaşqan, təkliflən qatnaşqan Şincan Hərdənbax yemək, işmək, pay yazıdarlıq çəkli şirkətidəki Aygül Ustamqa, çinki oğlumuzu rəhmətimiz bildirimiz, rəhmət sizgə edin. Əlbət yana ekraldıdəki programımızda izcil qollab kilvatqan ən sevimli körümələrimiz kimi ən çonqu rəhmətimiz bildirimiz, ləkübdün köp rəhmət. Onun başqa yana programımızdan tacidarlığını öz üstəgə alğan Aydılıya çay tamdırığımı çinki oğlumuzu rəhmətimizi bildirimiz, rəhmət sizlərə. Onun başqa yana programımızda izcil qollab kilvatqan qədimi çina yürüşlük maylırığımı çinki oğlumuzu rəhmətimizi bildirimiz, rəhmət sizlərə. Və yana huzur tögü sütü ətkənçi və huzur üşkü sütü ətkənçiyin işləp azağı sağan ürümçiyə hayat soda çəkli şirkətigimi çinki oğlumuzu rəhmətimizi bildirimiz, rəhmət sizlərə. Sevgili dostlar, Aşpaz Kəli proqramımızdan hər sanada biz təcrübəsi mol ustazlarını təklif qılıb əkilib, ailədə itişki maskildiğən şunaqla, yeyişik tamaqların itişini ögütvatımız. Əlbəttə, Kiləksan proqramımızda biz oxşaşla ən nadir boğa məzm olan dostlarımız qosudumuz. Ondaq da Kiləksan proqramımızı görüşəyli, xayr xoş! Sağlam uzuqlanışımız üçün yeməklik bilən bivasta uçuruşduğun qaçqıçılığa alaydı diqqət qılışımız üçün. Şuna mən sizə nəzifəni təvsiyə qılırım. Çünki nəzifə qaçqıçıları xəlqaralıq süpət ölçümü yetkən sağlam məhsulat. O, sap-sapaldın yasalığan qoğuşun suyu və başqa arlaşma maddılar yox. 1280 gradusda tavlanıb ziyanlıq tərkiblər yoxdulğan. Gül şəkli qaçının uttır qatlımıqı eyniqan bulub yeməklik bilən uçuraşmaydı. Güzel hayat sağlam məhsulatdan gelir. Nəzifə qaçqıçıları. Şincan Səbilə Kəsbi Tərəqiyyət Çəklik Şirkəti Ziya Zeytun Yığı aldın talışınız bulsun. Oruqlaydısınız, ömür çolpını tən timən konlagirlik axsıl ozuqlıq talqınını istimal qılın. Figura oruqlı diş yürüşlükləri bədən güzəlliginizgə əsas salğısı. Mıq-mıq markılıq açıq çüçük tufu qiqi və kavab dəmlik tufu qiqi sizgi esil təm ata qılıdı. Çoğlarqı vabadarlıq yetküzüşdiki yaxşı tanışınız Milanda sap alqat şərbiti. Can Bərdə Soda Çəklik Şirkətinin Xinhua Cənubi yoluqı caylaşqan Ərdin yeməkli xoruşları dükünü əla mülazimiti və süpətlik məsulatları bilən ər millət xalqının yeməkli xoruşları qoğun tələbini bir candallıq bilən qaldırıb kəməkdə. Yeməklik işlətədiğən hər xil əla süpətlik qaymaqla, şokoladla, un, may, titutu və hər xil yeməkli xoruşlarının türləri tolıq bulub laqanmay, tort pişuruq və yeməklik təyərləşdə işlətədiğən hər xil şəkildəki pilib və üskünə əsvaplanı top bulub. Yeməklik xoruşları seti biləşdiki aldın tanışınız Ərdil Yeməklik Xoruşları Dokunin. Ərdil.